İpoteka təminatlı qiymətli kağızlar haqqında olan videomuza yenidən xoş gəldiniz. Əvvəlcə keçdiklərimizi nəzərdən keçirək. Mən artıq burada çəkmişəm. Əslində əvvəlcədən hazırlamışam. Danışdığımız budur. Ev almağa ehtiyacı olan borclularla başlayaq. Onların hər biri 1 milyon dolar borc alıb. Gəlin bunu yazaq. Qələmin rəngini dəyişək. Qələmim hara getdi? Yaxşı. Bu insanların hər biri 1 milyon dolar borc götürdü. Hər biri 1 milyon dolar borc aldı və 1000 nəfər şəxs var idi, elə deyilmi? Yəni 1 milyon dolar vur 1000. Bu onlara lazım olan 1 milyard dollardır. Onlar borc götürdükləri pulun illik 10%-ni ödəyəcəklərini söylədilər. Yəni hər birinin 10%-i 100 min dollardır. Və dediyimiz kimi 1000 borclanan var. Yəni 100 milyon dollar qoyacaqlar, elə deyilmi? 100 min vur 1000. 100 milyondur. Sadələşdirmək üçün bunu ağlınızda saxlayın. 1 milyon dollar bir qrup borc alana, konkret desək, 1000 borc alana gedir. Sonra hər il bu borc alanlar xüsusi təyinatlı bir quruma, bu sadəcə ipoteka təminatlı qiymətli kağızları qurmaq üçün hazırlanmış bir şirkətdir. Milyardın 10%-ni və ya 100 milyon dollar geri verəcəklər. Bəs bu xüsusi təyinatlı müəssisə və ya bu şirkət üçün bu pul haradan gəlir? Bu ipoteka təminatlı qiymətli kağızların investorlarından gəlir. Bu müəssisədəki aktiv kreditlərdir. Kreditlər xüsusi təyinatlı müəssisənin daxilində olan əsas aktivdir. Kreditlər bu 10% ödənişləri üçün ən doğrusudur. İpoteka təminatlı qiymətli kağızların hər birinin sahibləri bunun üçün 1000 dollar ödədikləri zaman pul gəlir. Bunun müqabilində onlar pullarının 10%-ni alacaqlar. Belə ki, hər bir qiymətli kağızın qiyməti 1000 dollardır. Sonra da ayda 100 dollar geri alacaqlar. Dedik ki, burada 1 milyon qiymətli kağız var. Yəni 1000 dollar vur 1 milyon. 1 milyard dollar edir. 1 milyard dollar buradan gəlir. Bu əsasən borc alanlara verilir. Bu adamlar 10% alacaqlar. Nəzərə alın ki, yalnız borcluların hər biri kreditlərini ödəsə, heç vaxt default etməzsə və heç vaxt əvvəlcədən ödəməzsə 10% alırlar. İpoteka kreditini əvvəlcədən ödəmək evi satdığını söyləməkdir. Artıq ipoteka ehtiyacım yoxdur. Ona görə ödəyirəm. Bu yalnız borc alanların hamısı bütün pulu ödəsə və heç vaxt default və ya buna bənzər bir şey etməsə 10%-dir. Yəni bu 10% ideal vəziyyətdir. Hamı bilir ki, bu tam olaraq 10% olmayacaq. Borc alanların bir hissəsi ipoteka borcunu ödəməyəcək. Bəziləri vaxtından əvvəl ödəyəcəklər. Əslində ipoteka təminatlı qiymətli kağızların alıcısı bunu anlamağa çalışmalıdır. Müxtəlif alıcılar fərqli fərziyyələrə sahib olacaq. Bu ipoteka təminatlı qiymətli kağızları dəyərləndirmək üçün kompüter modelləri olan hedge fondları haqqında bəzi oxuduğunuz məqalələrdir. Kompüter modellərinin etdikləri budur. Onlar tarixi məlumatlara baxırlar və başa düşməyə çalışırlar ki, ölkənin müəyyən hissəsində əhalinin neçə faiz ipotekanı ödəyə bilir, neçə faiz ipoteka borcunu ödəyə bilmir. Default olduqda bərpa necədir? Deyək ki, 1 milyon dollarlıq ipoteka krediti ödənilmir və xüsusi təyinatlı təşkilat həmin evi idarə edir. Əmlak dəyəri aşağı düşdüyünə görə həmin ev 500 min dollara satılarsa bərpa 50% olacaq. Əsl gəlirin nə olacağını anladıqda nəzərə almalı olan bunlardır. Əgər hər kəs ödəyirsə, bu 10%-dir. Özümüz üçün sadə ehtimalları düşünək. Tutaq ki, ipoteka təminatlı qiymətli kağıza investisiya qoymağı düşünürük və gəlirin nə olacağını özümüz üçün ölçmək istəyirik. Deyək ki, bilirik ki, bu borc alanlar 20% default olacaq. Əvvəlcədən ödəməli dərəcələri və buna bənzərlərindən narahat olmayacağıq. Deyək ki, 20% default vəziyyətinə düşür. Bu 1000 borc alandan 200 nəfəri işini itirmək dədir. Artıq ipoteka ala bilmirlər. Default olan 20%-dən 50%-ni bərpa edirik. Bu borc alan X-in borcunu ödəməməsi deməkdir. Sonra gedib əmlakı alanda, çünki kredit əmlakla təmin olundu. Əmlakı hərraca qoyanda bunun üçün yalnız 500 min dollar alırıq. Beləliklə 50% bərpa edirik. Kreditin illik dəyərinin 50%-ini 20% default. Sonra 50% bərpası varsa, onda orta hesabla kreditin 10%-i dəyərsiz olacaq. Burada bəzi növ fərziyyə göstərəcəyəm. Ancaq statistik olaraq güman edə bilərsiniz və bu çoxlu borc alanlar olduğundan bu mindir, elə deyilmi? Yalnız bir borc alan varsa, borcunu ödəmədikdə onu ölçmək çətin olardı. Şansın 20% olduğunu bilirik. Borc alanların sayı çox olanda hesablama apara və bu adamlardan orta hesabla 200 nəfəri default vəziyyətinə düşəcək və 10% almaq əvəzinə kreditlərin 10%-i dəyərsiz olacaq, deyə bilərsiniz. Yəni bu 10%-dən 10% daha azalacağam. Beləliklə
9% alacağam. Bu indi qurduğumuz modelə əsaslanır, düzdür? Bu qurduğumuz modeldir. Bu əksər insanların istifadə etdiklərindən daha sadədir. Yeni qurduğumuz modelə əsasən məncə bu ipoteka təminatlı qiymətli kağızdan real gəlirimiz 9% olacaq. Əgər başqa bir investor daha yüksək bərpa ilə 50% defaultu qəbul etsəydi, bu qiymətli kağızdan fərqli gəlir əldə edərdi. Bəs bu niyə faydalıdır? Yaxşı, bunu düşünək. Əvvəlki videoda dediyimiz kimi, kimsə bankdan borc götürəndə bankın spesifik kredi tələbləri olur. Onların öz modelləri var. Yəni xidmətlər edə bilmədikləri bir qrup borc alan var. Düzdürmü? İlkin ödəniş etməyin yaxşı kredit göstəriciləri, yaxşı gəlirləri olan insanlar ola bilər. Əgər onlar bankın tələblərinə cavab verməsələr, kredit ala bilməzlər. Ancaq burada bəzi investorlar var və onlar belə deyəcək. Düzgün faiz dərəcəsi və modelimdəki fərziyyələrə uyğun kompensasiya aldığım müddətcə hər kəsə kredit verməyə hazıram. İpoteka təminatlı qiymətli kağızlar bazarın imkan verdiyi də budur. Burada qeyd etdiyim borc alanlardır və bunlar ənənəvi borc alanlar deyil. Onların 25% endirimi yoxdur. Onların normal ipoteka üçün ənənəvi tələbi yoxdur. Lakin bu ənənəvi tələbi olmayan insanlar yaxşı vəziyyətdədir. Onların yüksək gəlirləri yaxud yüksək kredit göstəriciləri var. Yəni mən onlara borc pul verməyə hazır olan investorlar taxmaq üçün bu mexanizmlə istifadə edə bilərəm. İnvestor baxımından başqa bir yerə sərmayə qoymağı təmin edir. Bəlkə də sahib olduğum kompüter modelləri, default dərəcələri, bərpa dərəcələri və kreditin nə qədər dəyərli olduğunu proqnozlaşdırmaq da həqiqətən yaxşıdır. Məncə müəyyən mənada banklardan daha yaxşı kredit mütəxəssisi ola bilərəm. Bura sərmayə qoymaq üçün cəlbedici bir yer olardı. Bu həm də bazarda mövcud olmayan bir risk mükafatı xüsusiyyətinə sahib ola bilər və sizə başqa bir aktiv sinifinə çeşidləməyə imkan verər. Beləliklə, bütün spektrda əldə etdiyi dəyər budur. Növbəti təqdimatımda bunu necə daha da çətinləşdirə biləcəyinizi göstərəcəyəm. Beləliklə, investisiyanı daha böyük bir investor qrupuna çevirə bilərsiniz. Hal-hazırda bu barədə düşünə bilərsiniz ki, bəzi insanlar bu modelləri edəcək və öz fərziyyələrini irəli sürməyə çalışacaq və yaxşı, bu mənə ildə 9% verəcək deyəcək. Ancaq bunun çox mürəkkəb olduğunu deyəcək bir çox insan var. Bu riskli görünür. Fantastik modellərim yoxdur. Yalnız pulumu aldığımı bildiyim şeyləri sərmayə qoymağı sevirəm. Çox yüksək dərəcəli borc pulumu investisiya edəcəyim yerdir. Başqa qrup insanları üçün isə 9% əladır. Amma onlar deyir ki, mən fərqliyəm, qumarbazam. 9% istədiyim gəlir növü deyil. Daha çox risk almaq və daha çox əldə etmək istəyirəm. Buna görə də bəlkə də həmin insanlar üçün başqa bir şey olmalıdır. Borc öhdəlikləri təmin olunmuş istiqraz haqqında təqdimatımız bundan ibarət idi. Tezliklə görüşənədək.